sərhədi yaxınlığına hücum təyinatlı texnikaların cəmləşdirilməsi bu ölkənin niyyətini açıq şəkildə göstərirdi. Son dövrdə Müdafiə Nazirliyi tərəfindən paylaşılan ictimaiyyətə verilən məlumatlar da artıq formatı bildirirdi ki, Ermənistan silahlı qüvvələri Azərbaycan ordusunun bölmələrini intensiv və sistematik qaydada atəşə məruz qoyur. Eyni zamanda Azərbaycan Respublikasının sərhədləri boyunca da bu təxribatların yayılması artıq Azərbaycan ordusuna bir mesaj idi və Müdafiə Nazirliyinin müvafiq göstərişlərinə uyğun olaraq bilirsiniz ki, Azərbaycan ordusu daima hər bir təxribatın qarşısını almağa hazır vəziyyətdədir. Sentyabrın 12-ci tarixində gecə saatlarında Ermənistan silahlı qüvvələrin bir qrup kəşfiyyat diversiya qrupları dövlət sərhədinin Kəlbəcər, Laçın və Daşkəsən istiqamətində boşluqlardan istifadə edərək ərazi relyefi və dərə boşluqlarından istifadə edərək bölmələrinin arxasına sızaraq bu bölmələrin ətrafını minalanmağa, eyni zamanda təminat yollarını minalanmağa cəhd göstəriblər və ordumuzun bölmələri tərəfindən aşkar edilib. Təbii ki, ordumuzun bölmələri tərəfindən dərhal zəruri tədbirlər həyata keçirilib və nəticədə qarşı durma baş verib. Ermənistan silahlı qüvvələri Azərbaycanın Kəlbəcər, Laçın və Daşkəsən rayonları ərazisində yerləşən mövqelərini, eyni zamanda Laçın və Kəlbəcər rayonunda infrastrukturun bərpa edilməsi məqsədi ilə cəlb olunan mülki işçiləri intensiv olaraq artilleriya qurğularından, mina atanlardan və müxtəlif çaplı silahlardan istifadə edərək atəşə tutublar. Sentyabrın 13-ü səhərə qədər davam edən qarşıdurma nəticəsində silahlı qüvvələrimizin bir qrup hərbi qulluqçusu ölkəmizin ərazi bütövlüyü uğrunda böyük şücaət göstərərək, qəhrəmanlıq göstərərək şəhid olublar. Fürsətdən istifadə edərək bir daha Müdafiə Nazirliyinin rəhbərliyi adından şəhid olan hərbi qulluqçularımızın yaxınlarına, ailə üzvlərinə Allahdan səbir diləyirik. Şəhidlərimizə Allahdan rəhmət diləyirik. Allah rəhmət eləsin. Müdafiə silahlı qüvvələrin Ali Baş Komandanının da qeyd etdiyi kimi şəhidlərimizin qanı yerdə qalmadı. Toqquşma zamanı Azərbaycan ordusunun bölmələri tərəfindən görülən adekvat cavab tədbirləri çərçivəsində Ermənistan silahlı qüvvələrinin atəş nöqtələri susdurularaq təxribata cəlb olunmuş Ermənistan silahlı qüvvələrinin canlı qüvvəsi, texnikası da böyük itkilər verərək geri çəkilməyə məcbur edilib. Təəssüflər olsun ki, nə bu qarşıdurmada, nə də ki, Azərbaycan ordusunun keçirdiyi qisas əməliyyatı, xüsusilə də vətən müharibəsi Ermənistan silahlı qüvvələrinə zəruri nəticə çıxartmağa fürsət verməyib. Ermənistan silahlı qüvvələri sentyabrın 13-ü səhər saatlarında saat 9-da əldə edilən atəşkəs razılaşmasına əməl etməyərək dünənki gün ərzində gündüz saatlarında və 14-ü səhərə qədər yenə də təxribatların davam etdirməyə, çirkin əməllərinə davam etdiriblər. Nəticədə sutka ərzində Ermənistanın Qarakilsə rayonu Vağuci istiqamətindən Laçın rayonu Əhmədli yaşayış məntəqəsində yerləşən bölmələrimiz ağır artilleriya zərbələrinə, eyni zamanda mina atan və müxtəlif çaplı atıcı silahların məruz qalıblar. Gecə saatlarında ötən gün və gecə saatlarında müxtəlif çaplı mina atanlar və artilleri qurğularından Kəlbəcər və Laçın rayonlarında xidmət edən hərbi qulluqçularımız eyni zamanda bu ərazilərdə mülki infrastruktur bərpa quruculuq işlərinə cəlb olunan mülki işçilərə də təhdid göstərilib. Basarkeçərdə yerləşən Ermənistan silahlı qüvvələrinin məxsus D-30 və D-20 toplarından
yukarı Şorca, aşağı Şorca, Zərkənd istiqamətlərindən Kəlbəcərin Zəyli, Yerlicə, yukarı ayrım yaşayış məntəqələrində istiqamətlərində olan bölmələrimiz artilleriya zərbələrinə məruz qalıblar. Eyni zamanda Kəlbəcəri, Kəlbəcər, Laçın və Daşkəsən rayon ərazisində yerləşən mövqələrimiz də D-30, D-20 toplarına və 82 mm'li minatanlardan ateşə məruz qalıblar. Bütün hallarda ordumuzun bölmələri tərəfindən zəruri cavab tədbirləri, adekvat cavab tədbirləri həyata keçirilib. Qarşı tərəfə canlı qüvvə və texnika baxımından ciddi zərbə dəyib. Hazırda vəziyyət gərgin olaraq qalır. Əməliyyat şəraiti də bölmələrimizin tam nəzarəti altındadır. Təəssüflə bildirim ki, bizim də itkilərimiz var, bu barədə ictimaiyyətə əlavə məlumat veriləcək. Mən Ermənistan tərəfindən, Ermənistan silahlı qüvvələri və eyni zamanda Ermənistan mətbuatı tərəfindən geniş şəkildə həm sosial şəbəkələrdə, həm də kütləvi informasiya vasitələrində geniş şəkildə tətbiq olunan dizinformasiyalara toxunmaq istəyirəm. Kütləvi şəkildə fake newslar, yalan məlumatlar, foto, video materiallar dərc olunur. Bu baxımdan bir daha ictimaiyyətə və xüsusilə də sosial media şəbəkələrinə Müdafiə Nazirliyinin, yalnız və yalnız Müdafiə Nazirliyinin rəsmi məlumatlarına istinad etməyə və qarşı tərəfin dezinformasiyalarını tirajlamamağa çağırıram. Bundan başqa, yenə də Ermənistan tərəfindən müxtəlif dezinformasiyalarla Azərbaycan ordusu tərəfindən güya mülki obyektlərə, yaşayış evlərinə, mülki şəxslərə qarşı atəş açılması barədə müxtəlif məlumatlar verilir ki, bir daha mən bildirmək istəyirəm ki, Azərbaycan ordusu xatırlatmaq istəyirəm əslində ki, Azərbaycan ordusu ən müasir silahlardan istifadə edir və ən dəqiq silahlardan istifadə edir və təbii ki, beynəlxalq humanitar norma və prinsiplərinə uyğun olaraq yalnız və yalnız düşmənin legitim hərbi obyektlərini hədəfə alır. Müxtəlif məlumatlar yayılır Ermənistan informasiya məkanında, güya Azərbaycan ordusu tərəfindən təcili tibb maşını vurulub, güya Rusiya silahlı qüvvələrinin hərbi obyekti hədəf alınıb. Bunlar hamısı dezinformasiyadır. Qeyd edim ki, bu cür məlumatları yaymaqla Ermənistan tərəfi Azərbaycan-Ermənistan dövlət sərhədində törətdiyi geniş miqyaslı təxribatlara beynəlxalq don geyindirmək və kollektiv təhlükəsizlik müqaviləsi təşkilatını da öz çirkin əməllərinə alət etmək məqsədi güdür. Ermənistan silahlı qüvvələrinin təxribatının uğursuzluğundan təşvişə düşən ölkənin hərbi rəhbərliyi bu ölkənin silahlı qüvvələrinə artıq növbəti bir göstəriş verib və bu silahlı qüvvələrin bölmələrinin yaxın ərazilərdə, dövlət sərhədində yaxın olan ərazilərdə, yaşayış məntəqələrində tərtiblənməsini, bu ərazilərdə texnikalarını, silahlarını tərtib etməsinə göstəriş verib. Həmin məntəqələrdən Azərbaycan ordusunun mövqələrini davamlı şəkildə atəşə tutaraq Ermənistan bu atəş məntəqələrini legitim hərbi hədəflərə çevirməyə cəhd edir və qəsdən hərbi əməliyyatların əhatə zonasını genişləndirməyə çalışır. Bir daha bəyan edirik ki, Azərbaycan ordusu bölmələr tərəfindən mülki obyektlər hədəfə alınmır və yüksək dəqiqli atəş gücü ilə, yüksək dəqiqli silah vasitələrlə yalnız və yalnız legitim hərbi hədəflər məhv edilir. Diqqətinizə görə təşəkkür edirəm. Sağ olun.